Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan ölkəsinin milli futbol komandasını Avropa çempionatının 1/4 finalına çıxması münasibətilə təbrik edib. Ərdoğan bu barədə Facebook hesabında paylaşım edib. Futbol üzrə Avropa çempionatında Avstriyanı məğlub edərək 1/4 finala yüksələn milli futbol komandamızı ürəkdən təbrik edirəm. Bizim övladlara çempionluğa gedən yolda uğurlar arzulayıram deyə dövlət başçısı qeyd edib.